Sumqayıt tərəfə nəqliyyatın hərəkət normal olsa da normal davam edir. Yalnız qarşı tərəf tamam tıxacdır. Tıxacın uzunluğu təxmini 500 metrə çatır. Sumqayıtdan avtovağzala tərəf. Salam, çoxdan tıxacdasınız? Hə. Nə qədər vaxt var? 500 metr olar tıxacın uzunluğu. Olar, çox olar. Hətta tıxacdan belə deyə avtomobillərini tərk edib gedən vətəndaşlar da var. Avtomobillərin yolun qırağında hərəkət edə bilməlisinə tərk edib gediblər. Avtovağzal istiqamətində, şəhərdən avtovağzal istiqamətində bütün yollar hamısı tıxacdır. Salam Leç, çoxdan tıxacdasınız? Hə, çoxdan. Nə qədər vaxt olar? Olar 25, yarım saat olar. Yarım saat. Təxmini tıxacın uzunluğu nə qədər? Bu 500 metr olardı. Çox olardı. Deməli, şəhərə gedən yol təmirə saxlanıldığından yolun sağ hissəsi. Avtovağzaldan şəhərə tərəf yolun belə deyək, təmirə saxlanması şəhərə işləyən marşrutlarında, şəhər arasında demək olar işləməməsinə şərait yaradıb. Yoxdur, işləmirlər və məcburdur hər kəs metrodan istifadə etsin.